Vətən üçün vuruşan qəhrəman döyüşçümüz Şəhid Zamiq Hacıyev. O, 2-ci Qarabağ müharibəsində ağır döyüşlərdə iştirak edərək böyük qəhrəmanlıq göstərib. Hadrut istiqamətində gedən döyüşlərdə Zamiq hərbi avtomobil idarə edərkən mənfur düşmən tərəfindən vurulur. Avtomobildə Zamiqin yanında olan iki silahdaşı da ağır yaralanır. Lakin Zamiq ağır yaralanmasına baxmayaraq böyük qəhrəmanlıq göstərib yoldaşlarının həyatını xilas edir. Özünü düşmən güllələrinə sipər edərək qəhrəmancasına şəhadətə yüksəlir. Zamiqdən vətənimizə iki oğlu, bir qızı yadigar qalıb. Burada düşmənlərimiz erməni tərəfindən atəşə tutulubdu. Yanında iki dənə əsgər olub. Özü o vəziyyətdə maşını zədə aldığı yerdə yanındakı iki dənə əsgəri xilas edibdi. Ancaq özü xilas ola bilməyib. Onların həyatını xilas elədiyi üçün mən buna fəxr eləyirəm. Özün ölümə veribdi, iki nəfərin həyatını qutarıbdı. Mənim qardaşım 12 il Azərbaycan ordusunda işləyərək son məqamı şəhidlik zirvəsinə uzaldı. Mənim qardaşım Hacıyev Zamiq Füzuli, Qubadlı, Cəbrayıl, Xocavənd istiqamətlərində döyüşlərdə qəhrəmancasına iştirak elədi. Bütün şəhidlərin, valideynlərin əvəzindən biz şəhid qardaş kimi, biz ailə baş komandanımıza öz minnətdarlığımızı bildirdik. Allah onu Azərbaycan Respublikasının üstündən əskik eləməsin. Bütün qazilərimizin canını sağ eləsin. Bir şəhid qardaşımı nə deyə bilərmiş? Allah bütün şəhidlərimizə rəhmət eləsin. Atam indi Allahın yanındadır. Mən atamın arzusu idi ki, Qarabağı bizə aparsın, aldıqları torpaqda bizi gəzdirsin. Mən də indi alınan torpaqlarda atamın şəhid olduğu Hadrut istiqamətində gedib o torpaqlarda gəzəcəm. Fəxr edirəm ki, atam şəhiddir. Allah bütün şəhidlərə rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin. Mən atamla fəxr edirəm. Qarabağ Azərbaycandır. Bəli, indi Zamiq hər kəsin dostu, qardaşı və qəhrəmanıdır. Bugün bütün Azərbaycan Zamiq kimi qəhrəman şəhidləri ilə qürur duyur və xatirəsini ehtiramla anır. Çünki bu qəhrəmanlar indi ana dedikləri vətənin qoynunda uyuyur və onlar vətən üçün yeni tarix yazıblar.